kitab sevərləri, sonra film sənayesi ilə məşğul olan insanları sevindirən, onlara maraqlı bir platforma verən, yəni istər müsabiqə üçün, yarış üçün, istərsə də yaradıcılıq imkanları baxımından maraqlı platforma verən Book Trailer Festivalıdır. Bu ildə keçirilir Book Trailer Festivalı, artıq 4-cü dəfədir. Qeydiyyat festivala artıq başlayıb və prodüser, aktör Ruslan Sabirlinin təşəbbüsü ilə Mədəniyyət Nazirliyinin dəstəyi ilə həyata keçirilən bax, bu festival əsasən məqsədi, yəni festivalın məqsədi kitaba, mütaliəyə olan marağı dəstəkləmək, artırmaq marağı, həmçinin film sənayesinə bir təkan verməkdir. Çox yaxşı missiyadır, lazımlı missiyadır, xüsusilə kitabla bağlı. Çünki biz də müəyyən qədər bu missiyanın iştirakçılarıyıq. İrəlidə bizim qiraət rubrikamız olacaq, elə bu demək, sujetdən sonra. Ona görə biz də alqışlayırıq, uğurlar diləyirik və sıradakı sujetimiz bu barədədir. 4-cü Book Trailer Festivalına qeydiyyat artıq başlayıb. Book Trailer kitaba çəkilmiş treylerdir. Bir növ kitabın reklamıdır. Belə ki, Book Trailer kitab haqqında ilkin məlumat verir və insanlarda həmin kitaba qarşı maraq yaradır. Book Trailerin öz məqsədi kitabı təbliğ etməkdir. Book Trailer festivalında biz düşündük ki, bugün cəmiyyətimizdə kitaba azalmış olan marağı bərpa edək, ədəbiyyata maraq oyadaq və bu Book Trailerlər internet üzərindən yayımlanır, YouTube və Facebook səhifələri üzərindən və gənclər qarşısına çıxanda, gənclər o treylerlərə baxanda aid olduğu kitabda bir maraq oyansın bu insanlarda və həmin kitabları əldə edib oxusunlar. Bu yolla biz ədəbiyyatı təbliğ edirik. Həmçinin də bizim festivalda gənc rejissorlar, operatorlar, yəni kino sayəsinə marağı olan insanları kəşf eləyə bilirik. Əvvəlki festivallardan fərqli olaraq bu ilki festivalda mobil Book Trailer nominasiyası da olacaq. Peşəkar kamerası olmayan gənclər sadəcə mobil telefonları ilə trailer çəkib festivalda iştirak edə biləcəklər. Bu il bizim festivalda bir yenilik var. Bu, ən yaxşı mobil Book Trailer nominasiyasıdır. Nə deməkdir? Yəni, istənilən bir şəxs mobil telefona Book Trailer çəkməklə bizə göndərə bilər və bu nominasiya üzrə qalib gələn kəs 1000 manat məbləğində pul mükafatı qazanacaq. Yəni, bu qədər sadə, artıq Book Trailer çəkmək üçün peşəkar kameraya da ehtiyac yoxdur. Maksimum şərait yaratmışıq ki, gənclər, kamera almağa imkanı olmayanlar, texniki cəhətdən təchiz olunmamış gənclər də öz mobil telefonları ilə iştirak edə bilsinlər bizim festivalda. Qeyd edək ki, festivalda birinci yer 1000 manat, ikinci yer 2 nəfər hər biri 800 manat, üçüncü yer 3 nəfər hər biri 500 manat mükafat əldə edəcəklər. Hazırda festivala qeydiyyat prosesi gedir. Qeydiyyat aprelin 1-nə dək davam edəcək və 23 aprel Beynəlxalq Kitab Günündə mükafatların təqdim edilməsi ilə başa çatacaq.